Uşaqdır. Özüm uşaq deyiləm. Mən müharibə görmüşəm. Mənə uşaq deməyin. Taylarımın qaçqın, köçkün, şəhid uşaqları gördüm mən. Tərtərdəki, Gəncədəki raket altında qalan, yaşıblarımın şəhidliyi qədər uca olan bir qocayam mən. Uşaq deyiləm mən. Hər uşaq böyümək həvəsi ilə böyüyər. Mən isə uşaqlıq həvəsi ilə kişiləcəm, bilirəm. Sərvət dolu Kəlbəcərdən, həsrət dolu ürəyimə qovuldum mən. Ağ damadlı ağ yurdumdan, qaranlıq iç dünyama çəkildim mən. Sən deyirəm ürəyim yurdum, sən deyirəm qəlbim ruhum, sən mənə dost və sirdaş oldun. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Uşaqlara dostumuz kim, düşmənimiz kimdir başa salmaq üçün böyüməyə can atacağım.